Babilik İslam dininin içində reformçuluq iddiası ilə və ya nəfsinə uyub bəzi dini və məzhəbi məqamları əldə etmək üçün yaranan bir firqədir. Həmçinin faktlar bunu göstərir ki, Babillikdən doğan bəhailik o zamanki İranda Çar Rusiyası və Britaniya dövlətlərinin dəstəyi ilə ayaq açan bir cərəyandır. Onların hazırki qibləsi isə İsrailin Hayfa şəhərindədir. Bəhailik Babilliyin davamı ya da Babillik bəhailiyin hazırlayıcısıdır. Mirzə Əli Məhəmməd Şirazi Bab özünü İmam Mehdinin qapısı, yəni Babı olduğunu iddia edib. Xalq tərəfindən etirazla qarşılandıqdan sonra hökumət tərəfindən həbs olunub. Mirzə Əli Məhəmməd Şirazi Bab 1848-ci ildə Çehri həbsxanasında olarkən bəzi Babilər Mirzə Hüseyn Əli Nuri Baxullah və Tahirə Qəzvinin rəhbərliyi ilə Babın məqamı və onun qarşısında vəzifələrinin nə olacağı haqqında Şəhrud şəhərinin yaxınlığında toplandılar. Babilərin niyyəti əslində gələcəklərini görmək idi. Ancaq bu məclisi təşkil edən Mirzə Hüseyn Əli Nuri və Tahirə Qəzvinin öz daxili planlarını həyata keçirmək üçün Babiləri bir yerə yığmışdılar. Hələ Bab özünü qaib imamın vəkili bilərək müsəlman olduğunu iddia edərkən, bunlar İslam şəriyyətinin vaxtının qurtardığını və hökmlərin nəsx, ləğ və ya əvəz olunduğunu, yeni şəriyyətin gəldiyini, Mirzə Əli Məhəmmədin Bab, yəni bir peyğəmbər olmasını və bunun da yeni bir zühurla nəticələnməsini iddia edirdilər. Hətta Baba birinci iman gətirən Molla Hüseyn Boşğuyi orada toplaşan insanların mürtəd və ölümü vacibdir deyə fətvada vermişdi. Bu hadisələrdən sonra Şah Babı Çehri həbsxanasından Təbrizə götürərkən Bab müridlərinə belə dedi. Mən gözlənilən qaiməm. Halbuki bundan əvvəl Babilər Bədəşdə İslamın qüvvədən düşdüyünü və Babın yeni dinin peyğəmbəri olduğunu elan edirdilər. Buradan aydın olur ki, Babın Bədəşd hadisələrindən xəbəri yox idi və Mirzə Hüseyn Əli Nuri bunları məqsədli şəkildə özündən deyildi. Çünki Mirzə Hüseyn Əli Nuri Bəhullah yaxşı bilirdi ki, Bab həbsxanadan çıxmayacaq və edam olacaq. Bu fikri ortaya atmaq da məqsədi isə özünü gələcəkdə bu məqama hazırlamaq idi. Bab ölümündən əvvəl Mirzə Hüseyn Əli Nurinin qardaşı Mirzə Yahya Nurini öz yerinə təyin etdi. Daha sonra Babilər Babın ölümündə şahı günahlandıraraq ona qarşı uğursuz sui-qəsd cəhd etdilər. Şah bu uğursuz sui-qəsdən sonra bəzi Babiləri həbs etdi. Mirzə Hüseyn Əli Nuri bu həbslərdən Rus səfirliyinə sığınmaqla canını qurtardı. Ancaq İran dövləti Osmanlı İmperiyası ilə danışaraq Mirzə Hüseyn Əli Nurinin Bağdada sürgün edilməsini təmin edə bildi. Sürgün edilən Babilər Rus çarının himayəsi altında 1853-cü ildə Bağdada girərkən qardaşı Yahya Nuri də onlara qoşuldu. Babilər Bağdadda qaldıqları müddət ərzində iki qardaş arasında dava çıxdı. Nəticədə Mirzə Hüseyn Əli Nuri Bəhullah məcbur olaraq Bağdadı tərk edib İraqın şimalındakı Süleymaniyyə dağlarına sığındı. Mirzə Hüseyn Əli Nurinin qardaşı ilə küskünlüyü 2 il çəkdi. Bu 2 il ərzində dərviş libasında və İranlı dərviş Məhəmməd adı ilə özünü orada olan sadə kəndlilərə tanıtdı və elə orada da yaşadı. 2 ildən sonra qardaşı Mirzə Yahya Nuri ona dön deyə xəbər göndərdi və bağışladı. Bu xəbərlərdən sonra Mirzə Hüseyn Əli Nuri Bağdada qayıtdı. Lakin qardaşlar arasındakı soyuqluq yenə də davam etdi. Bu müddətdə Osmanlı İmperiyası Babilərin İraqda yaratdıqları narahatlıq üzündən onların sürgün cəzalarının İstanbulda davam etməsi qərarını aldı. Babilərin İstanbul səfəri ərəfəsində Mirzə Hüseyn Əli Nuri özünü gözlənilən Məvudu bəyan elan etdi. Əslində Babilərə görə Məvud vəd olunmuş, Babdan sonra 1500 və ya 2000 il sonra zahir olacaqdır və Babilərə hökmdarlıq edəcəkdir. Bu yeni iddia qardaşlar arasındakı gərginliyi daha da artırdı. Babilər qafiləsi İstanbula çatdıqda aralarındakı dava daha da şiddətləndi. Bu vəziyyət 4 ay davam etdi. Osmanlı İmperiyası Babiləri Ədirnəyə göndərmək qərarına gəldi. Ədirnədə iki qardaş arasındakı dava Babilərin qruplaşmasına və ikiyə bölünməsinə səbəb oldu. Mirzə Yahya Nuriyə inananlara əzəli, Mirzə Hüseyn Əli Nuriyə inananlara da bəhai deyildi. Bu qardaşların hər ikisi son davalarına qədər Babi inancında idilər. Sonra Mirzə Hüseyn Əli Nuri özünə Bəhullah adını verdi.
Bununla da Bəhullah Bədəş hadisələrində planlaşdırdığı və arzuladığı yeni şəriyyətin gəlməsini və özünü onun peyğəmbər olmasını reallaşdırdı. Nəticədə Osmanlı dövləti Babi qrupları bir-birindən ayıraraq hər birini uzaq yerlərə göndərdi. Sübh-i Əzəl tərəfdarlarını Kiprin Maqoz şəhərinə, Bəhaya olanları isə Fələstinin Əqqa şəhərinə, yəni indiki İsrailin işğal etdiyi Hayfa şəhərinə sürgün etdilər. Bəhullah ölümündən əvvəl böyük oğlu Abbas Əfəndini, sonra Abbasın qardaşı Məhəmməd Əli Əfəndini Bəhailərin rəhbəri olaraq təyin etdi. Bəhullah həyatının son günlərində qızdırma xəstəliyinə tutuldu və 1892-ci ildə vəfat etdi. Onun indiki İsrailin işğal etdiyi torpaqlar içərisində qalan Fələstinin Əqqa, yəni Hayfa şəhərində dəfn etdilər. Bəhullahın qəbri indi Bəhailərin qibləsidir. Bəhullahın ölümündən sonra Abbas Əfəndi və digər qardaşları arasında Bəhailərə kimin rəhbərliyi edəcəyi üstündə dava düşdü. Rəhbərliyin bilinməsi və təyini üzərindəki dava bir tərəfdə eyni anadan olan Mirzə Məhəmməd Əli, Mirzə Ziya, Mirzə Badi və digər tərəfdə isə Abbas Əfəndi arasında baş verdi. Bu qardaşlar rəhbərliyə can atmaq üçün hər biri özünə tərəfdar yığmışdı. Qardaşlar bundan əvvəl ataları Bəhullah ilə əmisi Əzəl arasındakı söyüş davasını öz aralarında da davam etdirirdilər. Birinci Dünya Müharibəsi başladıqdan qısa müddət sonra Rus dövlətində Bolşevik inqilabı başladı. İqtidar dəyişildikdən sonra və ingilislərin Fələstinə hakim olduğu zamanda Abbas Əfəndi bu dəfə də ingilislərə dua etməyə başladı. O işğalçı ingilisləri öz dualarında ədalət simvolu kimi məth edərək Tanrıdan onların hökumətinin davamını istədi. Əbdülbəhanın ingilislərə etdiyi dua: Tanrım, İngiltərə kralı böyük imperator 5. Georgiyə öz rəhman tofiqlərinə köməkçi ol və onun uca kölgəsini Fələstində davamlı et. İngiltərə hökuməti də Abbas Əfəndinin etmiş olduğu bu xidmət qarşılığında əskər qaravulu ilə təntənəli şəkildə təşkil olunmuş tədbirlə General Allin bu tərəfindən ona şir, əsli nəcib və Knighthood, qəhrəman medalı verildi. Bəhailər öz təlimlərində dildə də olsa zülmün yanında olmadıqlarını, ümumdünya sülhünün təşkil olunmasını, irqçiliyin aradan qaldırılmasını desələr də, Bəhullahın işğalçı İngiltərə kralı tərəfindən medalla təltif olunması, eyni zamanda işğalçı rejimə duaların edilməsi həqiqətin əslində başqa cür olduğundan xəbər verildi. Əbdülbəhanın oğlu yox idi. Məhəmməd Əli Əfəndi yaşadığı müddətdə isə qız nəvəsini, yəni Mirzə Hadi Əfran oğlu Şövqi Əfəndini Bəhailərin başçısı elan etdi. Ancaq Şövqünü yaxından tanıyan və onun əxlaqa zid bəzi xasiyyətlərini bilən bir sıra yaxın Bəhailər onun rəhbərliyini qəbul etmədilər. Daha sonra Əbdülbəha heç kəsi öz yerinə təyin etmədən öldü. Bu biabırçılıq Bəhailər arasında şiddətli dava və kəskin mübahisələrə səbəb oldu. Bəhailər Şövqünün Amerikalı həyat yoldaşı Ruhiyyə Maxwell'in rəhbərliyi ilə 1940-cı ildə Londonda bir konferans təşkil edərək öz aralarında 9 nəfəri seçib Ədalət evinin üzvlərini təyin etdilər. Məqsəd Ədalət evini Hayfada qurmaq və Bəhailərin idarəçiliyini ələ almaq idi. Bu gün də bütün dünyada Bəhailər Ədalət evi deyilən mərkəz tərəfindən idarə olunur. Bəhullahın özü üçün iddia etdiyi başqa məqamlar. 1. Bəhullahın əl yazmasından bəh bəh, bu sabahın gözəlliyindən. Niyə? Çünki ləm yəlid və ləm yulət doğmayan və doğulmayan dünyaya gəlmişdir. Bəhullah İxlas surəsindəki sifəti özü üçün istifadə edib. Məşhur Bəhai şairi Əndəlib öz şeirində bu barədə belə deyib: Aşiqlərə min müjdə verin, bayramın sabahı gəldi. Ləm yəlid olan şəxs dünyaya gəldi. 2. Bəhullahın Əqqa qalasındakı yazılarından. Şübhəsiz dünyanı özü üçün yaradan şəxs, zalimların etdikləri zülümdən ən xarab və viran olan zindanda məhbus qalmışdır. 3. Bəhullah belə deyil. Məndən başqa zindanda olan bir Allah yoxdur. Bütün tanrılar ancaq mənim əmrimlə Allah. Azərbaycanda bu hərəkata babın ən yaxın ardıcılı, şair olduğu deyilən Tahirə Qirrətül Eyn başçılıq edib. Tahirə babın gətirdiyi yeni qanunlara uyğun olaraq İslam şərqində çadrasını atmış ilk müsəlman qadın idi. Tərəfdarlarının ixtişaşı yatırılarkən Tahirə Qirrətül Eyn öldürüldü.
19-cu əsrin ikinci yarısında Bəhai icmaları Azərbaycanın Bakı, Balaxanı, Gəncə, Bərdə, Şəki və digər yerlərində fəaliyyət göstərirdi. Bakı və Balaxanı icmaları Azərbaycanda ən fəal və qədim Bəhai icmalarından hesab olunublar. 1860-1870-ci illərdə Bakı icmasının yaradılmasında Mikail Müşfiqin babası Xızılı Mirzə Əbdülqədir İsmailzadə böyük rol oynayıb. 19-cu əsrin 80-ci illərinin əvvəllərində bu icmalarda olan şəxslərin sayı minə çatmayıb. Bunun əsas səbəbi də yerli dini və məzhəbi inancın onlara qarşı olması idi. Yuxarıda deyildiyi kimi, hazırda özünü bəhailiyin beyni hesab edən və əsasən də Amerikada, Londonda və İsrailin Hayfa şəhərində fəaliyyət göstərən Ədalət Evi deyilən mərkəz özünü humanist düşüncələrin zarcısı kimi təqdim edir. Buna baxmayaraq, 19-cu əsrin ikinci yarısında Azərbaycan cəmaatı, xüsusilə də yerli Bakı cəmaatı onların planlarına aldanmadılar. Bakı bəhailərinin fəaliyyətinin üsqatı humanist fikirlər olsa da, onların Çar Rusiyası tərəfindən xətt aldığı açıq aydın görünürdü. Onların fəaliyyəti ilə yaxın qohumları tərəfindən rədd edilirdi. Nəticədə Bakı, Mərdəkan, Balaxanı, Bərdə və Şamaxıda bəhailərə qarşı ciddi təzyiqlər mövcud idi. Mərdəkan məscidinin axundu İbrahim Xəlil biləndə ki, yeganə oğlu Molla Sadiq Bəhai dinini qəbul edib və onun ən fəal təbliğatçısı olub, qəzəblənərək onun ölümünə fətva verir. 1901-ci ildə Bakı qoçuları Molla Sadiqi neft quyusuna ataraq qətlə yetirirlər. Qibləsi İsraildə olan ideya bazası isə Londonda Ədalət evində yığılan Azərbaycan Bəhai icmasının hal-hazırda insanlarımıza çatdırmaq istədikləri dini və ilahi mənəvi inanclar deyil. Bəhailiyin nizamnaməsindən və prinsiplərindən görünən budur ki, onların səmavi dinlərin heç bir aidiyyəti yoxdur. Onların ideya və qanun bazası da özlərini hüquqi təşkilatlara adlandıran amma əslində misyoner olduğu qurumlara tərəfindən tərtib edilib.